شهر رمضان الذي أنزل فيه القرآن. مهربان ve bağışlayan Allah'ın adıyla. Əziz və dəyərli izləyicilər, sizləri Rəhmət Ayı proqramında xoş gördük. Şəhr-ı Ramazan. Əuzu billahi minəş-şeytanir-racim. Bismillahirrahmanirrahim. Vəla təqulu limən yuqtəlu fi səbili صدق الله العلي العظيم. Bugünkü qonağımız ilahiyyatçı Kərbəlayı Kamran Sultanovdur. Kərbəlayı, xoş gəlmisiniz. Mən də əvvəla sizlərin hər birinin bu ayın münasibəti ilə salamlayıram. Aleykum və bütün müminləri və bütün oruçtanları bu ayın münasibəti ilə təbrik edirəm. Allah Taala'dan dua edirəm. Allah Taala bu ayları bizlərə mübarək qərar versin. Amin inşallah. Və Allah tövfiq versin ki, bu ayı inşallah lazımınca başa vura bilək. Amin inşallah. Çox sağ olun Kərbəlayı, siz də bizim təklifi qəbul edib gəlmisiniz. Bizim verilişi inşallah nuranləşdirmisiniz. İnşallah keçək suallarımıza. Birinci sualımız, mübarək Ramazan ayı Quranın baharıdır. İstərdim Quranın hədəfi və faydası barədə danışasınız. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Quran özü bu barədə elə bizə bunu açıqlayır. Quran-ı Kərimin Yunus surəsinin 57-ci ayəsində Allah mütəal buyurur. Bismillahirrahmanirrahim. Quran-ı Kərim özü buna cavab verir və Allah Taala Yunus surəsinin 57-ci ayəsində belə buyurur. Bismillahirrahmanirrahim. Ya eyyuhan nas قَدْ جَاءَتْكُمْ مَوْعِظَةٌ مِنْ رَبِّكُمْ وَشِفَاءٌ لِمَا فِي الصُّدُورِ وَهُدًى وَرَحْمَةٌ لِلْمُؤْمِنِينَ. Allah Teala buyurur, ey insanlar, sizə Rəbbimiz tərəfindən bir öyüd nəsihət edən gəlmişdi. Yəni Quranın birinci hədəfini Allah Teala bizə bəyan edir ki, yəni Quran öyüd nəsihət edəndir, möizə edəndir. Və ikincisi Allah buyurur ki, فَشْفَعُنْ لِمَا فِي الصُّدُورِ. Və Quran sizin daxilinizdə, mənəviyyatınızda olan o rəzil sifətləri, bəyənilməyən sifətləri paklayandır. Şifa verəndir. Şifa verəndir, bəli ki, sizləri yəni bu xəstəliklərdən xilas edəndir. Və Allah ayənin ardıcan buyurur ki, وَهُدًا وَرَحْمَةٌ لِلْمُؤْمِنِينَ. Və Quranın digər hədəfi isə müminlər üçün rəhmətdir və hidayət eləyəndir ki, Quran-ı Kərimin Allah Teala, yəni digər ayələr də var. Əsasən Allah bir hissəsini burada buyurur ki, Quranın hədəf və mahiyyəti və insanlar üçün əsas hədəfi, faydası bundan ibarətdir ki, yəni birinci möizə eləyəndir, ikinci şifa verəndir və üçüncü isə rəhmətdir və hidayətdir möminlərdən ötürü. Çox gözəl Kərbəlayı, Allah razı olsun məlumat üçün. Keçək ikinci sualımıza. Quran-ı Kərimin insanın ruhiyyəsində nə kimi təsirləri var? Bəli, elə bayaq ki, ayədə qeyd elədik ki, Allah buyurur ki, şifaun lima fissudur, Quran sizin sinələrinizdə, daxilinizdə olan bütün xəstəlikləri, yəni müalicə eləyəndir, rəzil sifətləri aradan qaldırandır. Ki, biz insanlar bilirik ki, hər birimizin daxilimizdə yəni bir bəyənilməyən sifət var. Ki, Quran da həm ictimai, həm də ruhi bütün xəstəliklərini müalicə eləyir, bəli, şifa verir. Quranın
üstünlüyü bundan ibarətdir ki, məsələn, necə ki bir həkimə gedəndə həkim bizim cismimiz üçün bir dənə resept yazır, müalicə yazır ki, bizim cismimizdə hər hansı bir əza və yaxud da ki bir üzv müalicə olunsun. Təbii ki, Qur'anın həmin o reseptdən, həmin o dərmanlardan üstünlüyü bundan ibarətdir ki, həmin o həkimin yazdığı resept və dərman hər hansı bir xəstəliyi neyinir, fəaliyyətini yavaşlandırır və yaxud da ki, müvəqqəti olaraq ağrını dayandırır. Amma Qur'anın üstünlüyü bundan ibarətdir ki, Qur'an-ı Kerimin yazdığı, belə deyək bizim dildə, resept və dərman həmin o xəstəliyi kökündən müalicə edir və kökündən o xəstəliyin dərdin araşdırır, tapır aradan və kökündən o aradan qaldırır. Və Qur'anın həmin o digər reseptlərdən, digər dərmanlardan üstünlüyü bundan ibarətdir ki, həmin o dərmanların bir acılığı yoxdur. Və o dərmanların yəni bir acılığı yoxdur və digər dərmanlar kimi, yəni məsələn bir cismi üçün olan bir dərmanı atırsan, görsən bir üzvə xeyir eləyir, amma digər üzvü nə eləyir? Sıradan çıxardır. Sıradan çıxardır. Amma Qur'anın üstünlüyü bundan ibarətdir ki, hər yazdığı dərman Qur'an-ı Kerimin nədir? Bütün istər cismi, istər ruhi insan, yəni digər üzvlərə ziyan və zərər vermədən müalicə eləyir. Necə ki, hədisdə varımızdır ki, innal Qur'ana hayyun la yamut. Qur'an diridir, ölü deyir. Yəni Qur'an həyat verəndir, Qur'an həyat bəxş eləyəndir. Ki Qur'an bütün bəşəriyyətə, bütün insanlara nə edir? Bir yaşayış verir və onları həm cismi qeyd elədiyimiz kimi, həm də ruhi xəstəliklərin aradan qaldırır, şifa verir. Elə bu gün cəmiyyətdə məsələsini gördüyümüz kimi bir çox insanların o cismi xəstəlikləri olduğu kimi ruhi xəstəlikləri də var. Ki bu gün cəmiyyətin ən böyük ruhi xəstəliklərindən biri də cəmiyyətdə insanların nigaran olmasıdır, insanların daim təşvişdə olmasıdır, insanların iztirabda olmasıdır, depresiyada olmasıdır. Ki, məsələn, bir çox insanları danışdıranda, dindirəndə görürsən ki, daxillərində olan narahatçılığı, daxillərində olan o depresiyanı, sıxıntını sözlərlə məsəlisin bəzən ifadə edirlər. Görsən, bəzən deyir ki, mən heç özümdə deyiləm, çox sıxılıram və yaxud da digər ifadələrlə bunu nə edirlər? Bir üzə verirlər, bəli. Qeyd elədir ki, insanlar öz daxillərində olan nigarançılığı, yəni sözlərlə ifadə edirlər. Məsələn, bir var, məsələn, insanlar deyirlər ki, o sıxılıram və yaxud heç özümdə bilmirəm sıxıntımın səbəbi nədir. Və digər tərəfdən də insanların ictimai narahatçılıqları var. Məsələn, birdən məni işdən çıxardarlar, birdən uşağım xəstə doğular, birdən qəbul olmaram, birdən taliyim gətirməz, birdən bəxtim gətirməz. Görürsünüz ki, bu formada ifadələrlə daim həyatlarında olan o nigarançılıqları, depresiyanı, sıxıntılarını eləyirlər, ifadə eləyirlər. Və Allah ki, Quranda buyurur ki, şifa on liman fissudur. Quran, yəni bütün bu məsələlərin hamısının kökündən həll eləmək qabiliyyətindədir. Və Quranın o qüdrəti var ki, Quran bütün o nə xəstəliyi olsa, onları həll eləyə bilir. Və buna görə də bizim ən mühüm məsələlərimizdən biri budur ki, Quranla rabitəmizi çoxaldaq, Quranla əlaqəmizi çoxaldaq. Yəni, Quranla rabitəmiz, əlaqəmiz nə qədər çoxalsa, nə qədər ünsiyyətimiz çoxalsa, bu xəstəliklərə mübtəla olmağımız azalacaq. Yəni, bir formada bu xəstəliklərdən biz qurtula biləcəyik. Bəzən cəmiyyətdə bu ifadələri də eşidirik. Görsən, biri məsələsin, Quran oxuyur ərəbcə və irad eləyirlər ki, o Quran oxuyursan, başa düşmürsən. Bunun nə anlamı var ki, ərəbcə oxuyursan, başa düşmürsən, nə faydası var? Mən belə bir qısa bir əhvalat istəyirdim danışam. Buyurun. Belə bir, bir günləri bir qız atası Quran oxuyur. Gəlir atasına sual eləyir, həmin bu sualı verir ki, atacan, bu Quran ki oxuyursan, bu ərəbcə oxuyursan, bunu başa düşürsən, atası deyir, xeyr, başa düşmürəm. Qız deyir, axı, yaxşı ki, bu Quranı ki oxuyursan, başa düşmürsən, bunun nə faydası var, bu nə təsiri qoyur? Yəni, bizdə cəmiyyət belə başa düşür ki, ancaq elə Azərbaycanca oxumalıyıq və Azərbaycanca başa düşməliyik. Atası qızına ibrətamiz çox gözəl bir dənə cavab verir, bir əməl orada elətdirir. Bəzən bu görmüşsünüz, o kənd yerlərində bir kömür daşıyan qab olur, altı aralı olur ki, ondan kömür daşıyırlar ki, kömürün tozu altdan tökülsün deyə.
Atası kızına həmin o kömür daşıyan o qabı verir. Deyir, kızım o yaxındakı bulaqdan oradan su gətiricindən. Qız gedir birinci dəfə cəhd edir ki, bulaqdan suyu götürsün. Suyu, həmin qabı vurur bulaqdan suyu götürməyə. Çox təəssüf olsun ki, qabın altı tam olmadığına görə su onda qalmır. Qız qabı vurur, qaçır atasının yanına. Atasının yanına çatanda görür ki, qabda su qalmayıb. İkinci dəfə atası göndərir, deyir, qızım ikinci dəfə cəhd elə, bəlkə nəsə əldə elədin. Gedir yenə qabı suya vurur, qaçır atasının yanına. Bir neçə dəfə atası bu formada bu cəhdi qızını elətdirir. Atası axırda qızı çağırır, qız gəlir atasının yanına. Deyir, atasın, axı bu mümkün deyil, bunun altı tam da olmadığına görə. Yəni altında o deşiklər olduğuna görə bunda su gətirmək qeyri-mümkün məsələdir. Atası qızına buyurur ki, bir qaba bax görüm. Qız qaba baxanda görür qabın rəngi dəyişilib. Yəni qab o qara bir qab idi. Suya girib çıxmaqdan nə olub? Artıq rəngi həmin o qaraltısı gedib. Atası çox ibrətamiz bir söz deyir, deyir qızım Quran da bu formadadır. Necə ki o qabdan suyu gətirmək qeyri-mümkün idi və gətirə bilmədin. Su əldə eləyə bilmədin, amma su öz təsirin qabda neynədiyi qoydu. Su öz təsirin qabda qoydu. Quran da bu formadadır. Biz də Quranı oxuyanda, ərəbcə oxuyuduq ki, başa düşməsək də, Quran yenə öz işini görür. Quran yenə də öz şəfasın, yəni öz Allah ki, buyurur ki, Quran təzkiyə eləyəndir, Quran yəni paçılayandır. Quran yenə də biz başa düşməsək də oxumağımızla belə ərəbcə bizdə öz təsirini eləyir, qoyur. Yəni özü bizi paçılayır. Yəni bir formada özü öz fəaliyyətin Quran eləyir, işin görür nizamlı formada. Və bunu qeyd eləyək ki, Allah Taala yəni bütün insanın formatın, bütün xüsusiyyətin tanıdığına görə və Quran da Allahın kitabıdır ki, yəni bütün insanın hər bir dərdin bildiyinə görə insana yaxşı müalicə eləyə bilir. Yəni bayaq qeyd elədik ki, o biri dərmanların məsələn hər hansı bir üzvə təsiri var. Bu təsirlə də yanaşı, məsələn, nədir? Həmin o dərmanı istehsal edənlər bu insanın tam formada xüsusiyyətinə və yaxud da onun o yaradılışına necə deyim o tam anlamadıqlarına görə tam olsun bir dərman istehsal eləyə bilmirlər. Müəyyən bir üzv üçün, müalicəsi üçün bir hissəsidir. Amma Quran bu formadadır ki, Allah insanı tam elə özü yaratdığına görə, tam tanıdığına görə hər bir formada nə edir? Quran özü buyurduğu kimi öz iddiasıdır ki, şifaun liman fissudur, yəni sizin sinələrinizdə olan bütün nə xəstəliklər ki var, sıxıntılar, depresiya, çətinliklər, narahatçılıqlar və rəzil sifətlər Quran bunların hamısını nə edir? Müalicə eləmək qabiliyyətindədir və Quran bunların hamısının müalicə eləyir. Çox gözəl Kərbəlayı, Allah razı olsun. Geniş məlumat üçün təşəkkür edirik. İnşallah ki bu danışdıqlarınız hər bir kəsin qəlbində bir təsir qoyar. İnşallah ki bu aylar Quran-ı Kərim ayıdır bildiyimiz kimi, bəli, bu aylar ki, hər bir ayə, hər bir kəlam insanın, çünki bu aylarda ki, şeytan zəncirlənir, öz nəfsimizi qoyuruq kənara, şeytanın vəsvəsasını qoyuruq qırağa, inşallah ki, dediyimiz, danışdığımız sözlərin cəmiyyət qarşısına da bir təsir olar. Təşəkkür edirik. İnşallah keçək üçüncü sualımıza, cəmiyyətin nigarançılığından və istirabından xilas olmağın yolları. Təşəkkür edirəm bir daha. Çox gözəl sualdır. Buna da elə Quran özü cavab verir. Quran-ı Kərim Nəhl surəsinin 112-ci ayəsində Allah Taala bizə bir məntəqənin, bir şəhərin əhvalatını danışır. Bismillahirrahmanirrahim. Ki Allah buyurur: "Və zərəballahu məsələn qaryatan kanat aminatan mutma'innatan yatiha rizquha raqadan min kulli makanin" فَكَفَرَتْ بِعَنَعُمِ اللّٰهِ فَأَذَاقَهَا اللّٰهِ لِبَاسَ الْجُعِ وَالْخُوفِ بِمَكَانُ يَسْنَعُونَ Nəhl surəsinin 112-ci ayəsində Allah bizə bir məntəqədən danışır. Bir şəhərdən danışır, bir cəmiyyətdən danışır. Bunun təfsiri barəsində bir-iki kəlmə bunu deyə bilərəm ki, təfsir alimləri məsələn, həmin o məntəqənin dəqiq olaraq hansı məntəqə olması barəsində yekdilli bir söz yoxdur. Bəziləri deyirlər ki, həmin o məntəqə Məkkə ətrafı idi, Məkkə şəhəri idi. Bu ayənin təfsiri barəsində bir-iki nöqtəyə istəyirəm toxunam, yəni bizim qəsdimiz deyil, sadəcə ümumiyyətlə. Təfsir alimləri deyirlər ki, Allah ki, bu buyurur ki, zərəballahu məsələn qariyyətən, Allah bir kəndin, bir nə bilim şəhərin, məntəqənin misalını vurur. Bu məntəqə barəsində bəzən deyirlər Məkkədir,
Bəziləri deyirlər ki, Bəni İsraildən olan bir cəmiyyət idi, Bəni İsraildən olan bir qövm idi, balaca bir məntəqə idi ki, bunu da İmam Cəfər Sadıq əleyhissalamın bir hədisi ilə əsaslandırırlar ki, İmam buyurur ki, Bəni İsraildən bir məntəqə var idi, bir cəmiyyət var idi ki, Allah onlara bolluq əta eləmişdi, Allah onlara əmnamanlıq vermişdi, Allah onlara bol ruzu vermişdi. Və onlar axırda gəldilər, həmin o ruzunun bolluğundan başladılar yeməklərdən xırda mücəssəmələr düzəltməyə, xırda heykəllər düzəltməyə. Və artıq o həddə çatdı ki, o xırda heykəllərdən üzr istəyən başladılar bədənlərini təmizləməyə. Həmin o yeməkdən düzələn heykəllərlə imam buyurur ki, bədənlərini başladılar təmizləməyə ki, və Allah da bunların o küfrünə görə Allah bunlara nə edir? Bir bəla göndərdi. Digər təfsir alimləri deyirlər ki, bu Səba qovmu mübarəsindədir. Bilirsiniz, Səba surəsində deyil, Allah da o Səba qovmu mübarəsində buyurur ki, Allah onlara da bir əmnamanlıq vermişdi, bol ruzu vermişdi, daha firavanlıq vermişdi. Bəzilər deyirlər bunun barəsini. Tam yəni, bu formada dəqiq bir söz yoxdur ki, hansı məntəq olmaz barəsində. Allah bizə bu cəmiyyətin bir neçə dənə xüsusiyyətini sayır. Allah buyurur ki, qariyyətən qanət aminətən. Birinci buydu ki, bunlar əmnamanlıqdaydılar. Bu cəmiyyət əmnamanlıqdaydı. İkincisi buydu ki, həmin bu cəmiyyətin yaxşı xüsusiyyətlərindən arxain edilər. Bir arxainçılıqları var idi. Allah haricən buyurur ki, yəti hariz quha min kulli, rəqədən min kulli məkan. Hər bir məkandan, hər bir tərəfdən bunların ruzları gəlirdi. Burada ən toxunulması bir neçə nöqtə var ki, əgər biz istəyiriksə sağlam bir dənə cəmiyyət əldə eləyək, sağlam cəmiyyət formalaşdıraq ki, bu günləri bəzən baxırıq ki, dünya ağıllıları, belə deyək də, özlərin ağıllı bilənlər, görsünüz, neynirlər, çalışırlar, sağlam bir cəmiyyət əldə eləsinlər, sağlam bir gənclik əldə eləsinlər. Düzdür, bu iddianı eləyirlər, amma çox təəssüf olsun ki, bunun nə formada olmalıdır, quruluşu nə formada olmalıdır, bunu ortaya çıxarda bilmirlər, bunu dərk eləyə bilmirlər. Allah bizə başa salır ki, əgər bir sağlam cəmiyyət istəyirsinizsə, cəmiyyətin birinci əmnamanlıq olmalıdır. Baxın, əmnamanlıq və o rahatçılıq, əmnamanlıq zahiri bir xüsusiyyətdir, cəmiyyətin zahiri bir xüsusiyyətidir, arxayınçılıq isə nədir? Daxili bir xüsusiyyətdir. Yəni, buna Quran-ı Kərimdə bir ayə də var, Allah nə deyir? Qəlblər ancaq Allahı zikirləməyini niyyət, aramlıq tapar, arxayınçılıq tapar. Həmin budur ki, o cəmiyyətin zahiri budur ki, əmnaman olmalıdır. Həmin o əmnamançılıq ki, Allah bizə Nəhr surəsindəki o məntəqənin misalını vurur, məntəqə bu idi, əmnaman idilər. Yəni, bir cəmiyyətdə ki, uğurluq varsa, bir cəmiyyətdə ki, əxlaqsızlıq varsa, bir cəmiyyətdə ki, gənclər narkotiklə məşğuldur, məsələn, yaşlı təbəqəsi əyyaşlıqla məşğuldur, təbii ki, bu cəmiyyətə bir sərmayə qoymağa dəyməz, bu cəmiyyətə bir iş görməyə dəyməz. Hansı cəmiyyətdir? O cəmiyyət ki, əmnamanlığı var. Allahın buyurduğu kimi, həmin o cəmiyyətə Allah misal vurur ki, əmnaman idi. Yəni, bunların heç bir narahatçılıqları yox idi. Yəni, bir fəsad yox idi, bir, nə bilim, oğurluqları yox idi, filan yox idi. Cəmiyyət amansılıqla idi. Baxın, cəmiyyət əmnamanlıqda olandan sonra avtomatik olaraq ikinci hissə özü yaranır. Yəni, əmnamanlıqla və nigarançılıq və rahatçılıq bunlar haqavari bir şeylərdir. Yəni, əmnamanlıq olmalıdır ki, bir cəmiyyətdə insanların daxilində nə olsun? Rahatçılıq olsun, aramçılıq olsun. O zahiri əmnamanlıq olandan sonra İkinci nə olur? Allah buyurur ki, qariyyətən, qanət, aminətən, birinci əmnamanlıqları var idi. İkinci mutməinnətən. Artıq cəmiyyət aram olduğuna görə, əmanda olduğuna görə zahirdən insanlar nə idi? Aram idi, rahatçılıqları var idi. Bu formada rahatçılıqları var idi. Baxın, Allah üçüncü sifəti, xüsusiyyəti deyir. Yətiha, rizquha, rəqadən min kulli məkan. Hər tərəfdən bunların ruzları gəlirdi. Bunlar bir-birinə haqavari bir şeylərdir. Əgər əmnamanlıq olsa, rahatçılıq olacaq. Rahatçılıq olandan sonra insan nə edəcək? İqtisadi inkişafını fikirləşəcək. Və iqtisadi inkişafı üçün çalışacaq. Əgər bir cəmiyyətdə əmnamanlıq yoxdursa, deməli, heç vaxt insanlar rahat olmayacaq. Rahat olmayan bir cəmiyyətdə də, insanlar nigarı olan bir cəmiyyətdə də iqtisadiyyat heç vaxt nə olacaq? İnkişaf eləməyəcək.
Təbii ki, bu da nə olacaq? İnsanların həm iqtisadiyyatını zəifləməsinə gətirib çıxardacaq, elmi fəaliyyətlərinin zəifləməsinə gəlib çıxardacaq və bunlar da artıq o bir formada ailələrə təsir göstərəcək, çünki ailə də bir cəmiyyətdir və yavaş-yavaş bu nə olacaq? Cəmiyyət nizamsız və intizamsız bir formaya düşəcək. Yəni, bir zərər çəkən və çox faydasız bir cəmiyyət halına neyəcək, düşə biləcək. Nəticə olaraq bunu deyə bilərik ki, əgər biz bir cəmiyyət istəyirik ki, cəmiyyətin aramçılığı olsun, əmnamanlığı olsun, yəni rahatçılığı olsun, Allah buyurduğu formada. Birinci cəmiyyətin zahirdə əmnamanlığını təmin eləməliyik. Sonra və əmnamanlıq olandan sonra da qəlbin aramlığı. Bəli, o avtomatik, yəni avtomatik olaraq aram rahatçılıq olacaq insanlarda və artıq bunlar ikisi halqavari şəkildə bərpa olandan sonra iqtisadi inkişaf olacaq. Öz nizamını tapacaq. Yəni Allahın bizə qoyduğu bir dənə düsturdur və bunu da qeyd edeyim ki, onlar ki gəldilər, küfrə düşdülər və Allahın nemətlərinə küfr elədilər. Allah onları qorxu və aclıq libası ilə neynədi? Bürüdü. Və təbii ki, bu saydıqlarımızla yanaşı da gərək mənəvi və ilahi və imanlı, yəni bu təqva formasında bir mənəviyyatımızda bir şey də olsun ki, bunlar həmahəng olsun. Yəni, möhkəmlənsin bir-birindən. Ki, Allah digər ayədə buyurur ki, biz onlara Peyğəmbər göndərdik, onlar Peyğəmbərlə neynədilər, yalanladılar və qəbul eləmədilər. Ki, təbii ki, ilahi bir rəng də olmalıdır ki, bu saydıqlarımızla yanaşı, bunlar hamısı həmahəng olsun, tamamlansın. Təşəkkür edirəm Kərbəla, Allah razı olsun. Gözəl məlumat idi, gözəl ki, bu günlərdə ki, bizə lazım olan məlumatlar idi. Təşəkkür edirik. Dəvətimizi qəbul elədiyiniz üçün çox sağ olun. Allah Taala bizləri bu mübarək ayda günahları bağışlamış bəndələrdən qərar versin inşallah. Bəli, əziz və dəyərli izləyicilərimiz, bununla da verilişimiz sona çatdı. Gələn verilişdə görüşmək ümidilə. Allaha əmanət olun. Gözəl Allah bu ayın hürmetine eyleçerim. Ne günah eylemişik üstüne çek efgalem. Güzel Allah ya, senin imkanda bize itham etsen süfriye sandı. Mahşerdayan hadin tudun ya Allah ya, ya Allah ya Allah ya Allah.